Şuvalan qəsəbəsində 1941-45-ci illər Böyük Vətən müharibəsi iştirakçılarının xatirəsindən salınmış parkda 9 may qələbə günü münasibəti ilə tədbir keçirildi. Tədbirdə rayon icra hakimiyyəti başçısı Elşən Salahov və müavinlər, YAP Xəzər rayon təşkilatının sədri Namiq Əhmədov, Böyük Vətən müharibəsi iştirakçıları və ümumilikdə rayon ziyalıları və ictimai nümayəndələri iştirak edirdilər. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndi. Tədbiri ilk sözü ilə rayon ziyalılar cəmiyyətinin sədri Təvəkkül Səlimov açaraq tədbir iştirakçılarını salamladı. Sonra mövzu ilə əlaqəli çıxış edən rayon icra başçısı Elşən Salahov Böyük Vətən müharibəsinin tarixindən danışaraq dövlətin müharibə veteranlarına göstərdiyi böyük diqqət və qayğıdan bəhs etdi. Daha sonra çıxış edən səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Xəzər rayon idarəsinin rəisi Nasir Qurbanov, YAP Xəzər rayon təşkilatının sədri Namiq Əhmədov, Şuvalan və Binə meçidlərinin axundu Hacı Şunası, rayon veteranlar şurasının sədri Nüsrət İbrahimov və Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri ictimai birliyinin rayon filialının sədri Səfa Əliyev də başçının fikirlərinə həmrəlik nümayiş etdirərək müharibədə həlak olan həmvətənlərimizin xatirəsini andılar. Bayram münasibəti ilə veteranları təbrik etdilər, onlara ən xoş arzularını çatdırdılar. Sonra məktəb şagirdlərinin ifasında mövzu ilə bağlı şeirlər və musiqi nömrələri səsləndirildi. 45-ci ilin 9 may günü. Ey İlham pərisi, ey azad şəhər, nə qədər bəxtiyar görürəm sizi. Ey bugünü cahana gələn körpələr, günəş salamlayır taleyinizi. Sonda müharibədə həlak olanların xatirəsi bir dəqiqəlik sükutla yad olundu. Onların xatirəsinə ucaldılmış abidənin önünə əkililər qoyuldu. Və gül dəstələri düzüldü.